Salam dəyərli Media Post TV izləyiciləri. Bugünkü podkastda mən Məlməlik Ağasov sizlərlə birlikdə olacağam. Bilirik ki, əlamətlər günlər yaşayırıq. Ötən bu günləri Azərbaycan ordusu, Azərbaycan əskəri Qarabağda tarix yazdı və vətəndaşlarımız da pensiyaçısından tutmuş məktəblisinə qədər hər kəs bu tarixi zəfərdə bir payı olsun deyə çalışdı. Burada millət vəkillərinin də xüsusi fəaliyyətini qeyd etmək olar ki, bir çoxu mətbuatə kifayət qədər geniş açıqlamalar verirdi və məlumatlar dəhə hədəf obyektiv şəkildə çatdırılmasına dəstək olurdu, amma etiraf etməliyik ki, bunu bütün millət vəkillərinə də şamil etmək düzgün deyil. Çünki onların bəziləri hələ də daşlaşmış əhənnədən çıxa bilmirlər və susaraq öz vəzifələrini icra etməyə çalışırlar. Elə məs bu gün bu mövzu ilə bağlı Real partiyasının icra katibi Natiq Cəfərliyinə müzakirə aparacağıq. Xoş gəlmisiniz Natiq bəy. Deməli Natiq bəy, əvvəlcə ondan başlayaq ki, bir müddət öncə parlament buraxıldı və onlar öz vəzifələrinin öhdəsini tam gələ bilmədikləri üçün təndaşın istəklərini qarşılay bilmədikləri üçün buraxılıb yeni heyət seçildi. Siz ümumiyyətlə bu keçən müddət ərzində hazırki millət vəkillərinin parlament fəaliyyətini necə qiymətləndirirsiniz? Əvəcə buna toxunaq. Əslında doğrudan da keçən il ə, keçirilən parlament seçkilərində bir gözlənti bundan ibarət idi ki, tamamilə yeni dəyərlər, yeni davranışlar üzərində inşə edilmiş bir yeni bir parlament görəcəyik. Amma təəssüf ki, hələ də o keçmiş ənənələrin indiki parlamentdə də davam etməsinin şahid oluruq. Ə, əslində parlament buraxılarkən ə, ölkədə gedən islahatlara ayaq uydurmayan bir parlamentin buraxıldığını söylədilər. Yəni rəsmi belə bir açıqlama olmuşdu, amma bu gün parlamentin tərkibinə baxanda keçmiş parlamentin təqribən 70%-nə, 70%-ndən 70 də biraz çoxu bugünkü parlamentdə də təmsil olunur. Yəni islahatlara ayaq uydurmayan insanların yenidən həm parlamentdə təmsil olunduğunu şahid olduq ki bu da ən azından suallar doğurur parlament tək e, gündəlik problemlərin plenar iclaslarda e, qısa müddətli 3-5 dəqiqəlik çıxışı ilə e, gündəmə gətirməkdən ibarət olmamalıdır parlamentin işi parlamentin iki daha çox komissiyalarda olmalıdır və vətəndaşların gözləntilərinə cavab verən vətəndaşların problemlərini həll edə bilən təşəbbüslərlə komissiyalardan çıxan qanun layihələri plenar iclaslara təqdim edilməlidir. Bir müddət öncə mətbuatda bu Susan Millət vəkillərinin adları filan açıqlandı ki, həmin millət vəkillərinin bir qismi demək olar ki, onsuz sosial şəbəkədə hər gün tənqid olunurlar və nə qədər dəstəkləməsək də təhqir də olunurlar. Lakin onlar öz mövqelərindən əl çəkmirlər də, yəni elə bu istiqamətdə də davam etməyə çalışırlar. Halbuki, yəni cəmiyyət dəyişir və biz vəsvəndə qalmaq üçün daha yeni üsullar çıxır də ki, yəni müəyyən bir tezis ətrafında da sən mətbuatı açıqlamalar verə bilərsən, amma bunlar düşünürlər ki, elə mən bu köhnə adət-ənənə ilə gedə bilərəm. E, niyə pullar bu yoldan əl çəkə bilmirlər? Burada qəribə bir məqam da var. Bəzi deputatların, hətta aktiv deputatların belə Yeni Azərbaycan Partiyasını təmsil edən deputatların və ya hətta müstəqil deputatların belə bəzən aktivliyi onların özlərinə də problem yaradır. Bəzən onlar düşünürlər ki, nəsə danışsam, birdən səhv edə bilərəm, hansısa formulu, hansısa bir tezisi doğru səsləndirməyə bilərəm. Bu da Yeni Azərbaycan Partiyasının deputatıdursa, partiyamın xoşuna gəlməyə bilər. Növbəti seçkilərdə mənim namizədliyimin dəstəklənmədiyinə şahid ola bilər. Yəni susmaq daha yaxşı yoldur, nəinki danışıb hansısa bir səhfi buraxmaq. Çünki zaman-zaman da olur, deputatların Yeni Azərbaycan Partiyasını, hakim partiyanı təmsil edən deputatların belə tezislərində ciddi problemlərin olduğunu görmüşük və hətta bəzi deputatların sonradan çıxıb üzr istədiyini və yaxud da Yeni Azərbaycan Partiyasının bunların adından üzr istədiyinin şahidi olmuşuq. Amma əslində nə baş verməli idi? Hər bir deputatın e, faydalı iş əmsalının hesablanması qaydaları olmalı idi. Və belə bir indikatorlar dünyanın bir çox parlamentlərində istifadə olunur ki, məsələn, il ərzində e, X deputat nə qədər təkliflə çıxış eləyib, hansı qanun layihələrinə dəşliklərlə çıxış eləyib. Mən əminəm ki, bizdə belə bir statistika aparılsa, məlum olacaq ki, 125 deputat, indi 119'dur. Başqalan yerlər var. 119 deputatın ən azı 100 nəfəri heç vaxt öz fəaliyyəti dövründə qanun layihələrinə təkliflə çıxış etmir. Ən maksimumuna baş verib, onların ə, plenar iclaslarının əvvəllərində ə, digər məsələlər adı altında 5 dəqiqə vaxt verilir, 3 dəqiqə vaxt verilir. Bəzi hallarda hə, çıxıb öz regionlarında hansısa bir problemin olduğunu söyləməklə kifayətlənirlər. Ə, elə mən bu məsələyə də toxunmaq istirdim ki, biz mən sosial şəbəkələrdə oxuyanda görürəm ki, elə vətəndaşlar bundan narazılıq edir ki, bir də görürük ki, məsələn, mənasız bir şey müzakirə edib qəbul edirlər. Halbuki rayonlarda kifayət qədər problemlər var ki, o müzakirə olunub, həll olunmalıdır da, yəni. Ümumiyyətlə majoritar seçki sisteminin özünün problemləri var. İndiki bizim majoritar seçki sistemi problemlidir. O mənaladakı hətta bütün riyazi hesablamalarla apararaq e, baxsaq görürük ki, vətəndaşların böyük əksəriyyətinin səsi parlamenti təmsil olunmur riyazi hesablasaq. Məsələn, çox bəsit belə izləyicilərimizə də aydın olsun deyə 10 nəfər deputatlığa namizəd var bir dairədən, 40 min seçici var. Tutalım onun 50% seçkiyə gəlir, 20 min seçici gəlir. 10 nəfər deputatdan birinci yer tutan parlamentə düşürdə, sadə səs çoxluğu ilə. Birinci yer tutan 5000 səs alır, parlamentə düşür. İkinci yerə tutan 4000 alır, üçüncü yerdən 3000 alır, 2000 alır. Belə çıxır ki, 20000 səs verən dairədən 5000 səslə təmsil olunan deputat parlamentə düşür. 15000 səs verən insanların, başqa insanlara səs verən insanların səsi çöpə gedir. Değil. Yəni majoritar sistemin bu çox ciddi problemi var. Ə, əslində ə, məsəl müəyyən ə, bələ zəncir var idi də, yəni məsələn icra var, bələdiyyə var, falan-falan-falan qurumlar var. Heç biri tam vəzifəsini icra edə bilmir deyə vətəndaş elə başa düşür ki, elə gedib millət vəkilinə hər şey deyəcəm, o da həll eləyəcək. Əlbəttə bu yanlışdır. Millət vəkilinin işi də o deyil. Ona görə də biz məsələnin ikinci tərəfinə də gərək fikir verək ki, yerli özünü idarəetmənin gücləndirilməsi, bələdiyyə institutunun gücləndirilməsi, mərəs seçkilərinin, seçkili mərə orqanlarının yaradılması bütün bunlar həm dövlətin yükünü azaldır həm də parlamentin məsuliyyətini artıra bilər. Çünki deputat hansısa bir xırda məsələlərlə məşğul olmaqdansa, o problemləri yaradan səbəblərin aradan qaldırılması ilə məşğul olmalıdır əslində. Bir də e, qısacə olaraq bu məsələyə də toxunmaq istərdim ki, bu susan deputatların kressosunu belə deyək də silkləmək üçün e, məsələn hansı addımlar atıla bilər? Sosial şəbəkələrdə, mediada gedən müzakirələr istər istəməz həmin o susqun deputatlara da təsir etməmiş deyil. Onların da çevrəsi var, qohumları var, tanışları var, öz övladları var. Onlar da irad bildirirlər ki, bax sizin adınız belə siyahalarda çəkilir, biraz aktiv olun. Yəni bu ictimai qonaq, ictimai baskı da çox vacibdir. Amma daha çox institusional dəyişiklik istəyiriksə, deputatların susmaması və danışmasını və problemlərin həll etməyin istəyiriksə, Azərbaycanda yeni seçki sisteminə, yəni proporsional seçki sisteminə keçid çox vacibdir. O qədər Natik bəyə çox təşəkkür, təşəkkür edirəm. Təşəkkür edə bilətdiyiniz üçün. Sizsə dəyərli dostlar, bizi izləməyə davam edin.